Bakı Dövlət Universitetində 2019-2020-ci tədris ilinin payız semestrinin imtahan sessiyasında imtahanlara ictimai baxış keçirilib. Rektor Elçin Babayev, Universitet rektorluğu yanında İctimai Nəzarət və Məsləhət Şurasının üzvləri, Təhsil Nazirliyi yanında İctimai Şuranın üzvləri, təhsil ekspertləri, qeyri-hökumət təşkilatının rəhbərləri, media və ictimaiyyət nümayəndələri ilə müzakirələr aparıb. Rektor mövcud qanunvericiliyin və Azərbaycan Respublikası Təhsil Nazirinin müvafiq əmrinin tələblərinin nəzərə alındığını, bütün texniki təşkilati işlərin yüksək səviyyədə həyata keçirildiyini bildirib. İmtahanların şəffaf və obyektiv keçirilməsi üçün lazımi şəraitin yaradıldığını söyləyib. Tələbələrin imtahanlarla bağlı müraciətlərinə imtahan qərargahı tərəfindən operativ qaydada baxıldığını qeyd edib. İmtahanlar obyektiv şəkildə aparılır və yoxlamalar da yüksək səviyyədə həyata keçirilir. Amma hər bir müraciətə biz xüsusi həssaslıqla yanaşırıq və burada təbiidir ki, əgər hansısa bir qeyri-obyektivlik hiss olunursa, biz həmin imtahan cavabının növbəti yoxlamalara da göndərilməsi variantından istifadə edirik. Sonra ictimai baxış iştirakçıları imtahan qərargahının fəaliyyəti ilə də tanış olublar. Qərargahın sədri Elşad Qurbanov bildirib ki, fəaliyyət istiqamətləri tələbələrin biliyinin qiymətləndirilməsində şəffaflığı və obyektivliyi təmin etmək, neqativ halları operativ surətdə aradan qaldırmaqdır. İctimai baxış imtahan keçirilən auditoriyalarda da davam edib. İştirakçılar həmçinin monitoring otağında kameralar vasitəsilə imtahanlara nəzarət prosesi ilə də tanış olublar. Onlar görülən işləri yüksək qiymətləndirib, imtahanların şəffaf və obyektiv keçirilməsi üçün yaradılan şəraiti təqdir ediblər. Çox maraqlı müzakirələrimiz oldu, şura üzvlərinin, qonaqların maraqlı təklifləri oldu. İndi də biz imtahan sessiyası ilə tanış oluruq və bilirsiniz ki, qış imtahan sessiyası keçirilir və burada da şəffaflığın təmin olunması üçün, sərbəst imtahanların verilməsi üçün bütün şərait yaradılıbdır. Aygün Qurbanlı, Zahir İbrahimov, BDO Xəbər.